Mən Kabanovuna hazırlaşıram və hal-hazırda mən Outroad Akademiya Azərbaycan masazırda Sava stadionunun yanında. Əgər mən Kabanovunda kaban ovlaya bilsəm, yəni çöl donuru ovlaya bilsəm, bax, gördüyünüz bu tavada gözəl bir yemək hazırlayacağım. Onun üçün də əgər siz nə vaxtsa hazırlaşırsınız təbiət qoynuna, ya ova, balıq tutmağa mütləq və mütləq yolunuzu Outroad Akademiyadan salın. Biz burada sizi gözləyirik və sizə lazım olan hər nə varsa buradan əldə edə bilərsiniz. Biz çöldəyik Outroad Akademiya ilə birlikdə. Digər meşədə yaşayan quşlar əsasən meşədə olan gilə meyvələrlə bütün qış boyu gilə meyvələrlə qidalanırlar. İndi biz burada gözləyirik, görək vaxtımızdə nə var. Əsasən bu edəndə, heyvan bu edəndə iki cürə patrondan istifadə edəcəm. Bunlardan biri otlar arasında deyil, kardeşdir. Digəri isə tək bir quru quşun fişənglərdir. Qaydı belədir. Yavaş yavaş tələb gəlir ki, qabaqlanır. Bir uşaqlara bir yana.
Gel. Değmedi. Hay? Hay? Ne bunu tuttu? Değmiyor zaten. Hı? Saklayacak. Çok yorulur. Çok yorulur. Yok ey. İkinci gün su ayı tuttu. Değil. Yok eğlen. Çok yok eğlen. Burada durur. Durur. Kesti. Çalmaya girdi. Oğlum yaralamış mı? Acaba yine dolu mu? Ha doldu doldu. Yaralamış. Sakla sakla sakla. Vurma. Çok yakın geçme. Anca aldı. Al. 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 Ay da. Ha buna bak iyi. Çamamdan bura koydu şimdi. Ben vuranda gibi yaşasın vuranlar da aga. Oy. Aga. Billah billah. Ha kulağından vurdum. Kulağından vurdum. Yavaş ya başın kaldı. O iki vaktinde çağırır doktor çağırmak. Kulağından vurdum. Kulağından vurdum. Hiç günde de çağır. Ya 120 şurak var bunda. Yes! Yaktı yaktı da tak. Aziz izleyiciler, yakin ki benim vəziyyətimi görürsünüz. Ben bayaq deyildim çünkü biz Şəki Oğuz Fərdə Oxuz təsarifatıyız. Məhz bak bu təsarifatda, bak gördüğünüz bu büyük çöl donuzun ovladı. Doğrusunu deyim, haradasa yarım saat 40 dakika çekmeli. Bak bu təsarifatın üstünlüğü nədədir? Çünkü bu təsarifatda çalışanlar, təsarifatı idare edenler həqiqətən də həm oxçularımızı nəzərə alır, həm də yəni heyvanların sayını artırır. Doğrusunu deyim, çok həyəcanlıyam. İnanırdım ki, çöl donuzu vuracaq. Amma bu boydasını vurmaq.
heç ağlını da kəsmirdi. Biz çöldəyik, bizi izləyin. Hələ bizim səyahətimiz, maceramız davam edir. Bax belə. Qaldıraq mən başımı belə yuxarı. Yox, o kəsir sonra da gözlə. Ha, belə çək. Kripka keçək. Bunu aparaq deyirəm, orada nə getsin? Dərin altında. Hadi, bir et.